müğənni Nicat Məhərəmov atasının koronavirusa yoluxduğunu və hazırda Fövqəladə Hallar Nazirliyinin modul tipli xəstəxanasına yerləşdirildiyini bildirib. Sənətçi atasının xəstəxanada üzərində olan pulların, bank kartlarının və ev açarlarının uğurlandığını iddia edib. O, Fövqəladə Hallar Nazirliyinə müraciət edərək onun şikayətinə baxılmadığını bildirib. Atam insult keçirmişdi, hospitalda yatırdı. Sonra koronavirusa yoluxduğu üçün sentyabrın 21-də Fövqəladə Hallar Nazirliyinin modul tipli xəstəxanasına yerləşdirdik. Təəssüf ki, sentyabrın 23-də atamın üzərində olan pul, ev açarları, sənədlər və bank kartları yoxa çıxıb. Həmin xəstəxana qırmızı zona olduğu üçün heç bir xəstə yaxını girə bilmir. Bunu ya həkim, ya xadimələr, ya da başqa işçilər edib. Xəstəxanada özbaşınalıq olub. Şikayət etmişəm, amma hələ də deyirlər, araşdırma gedir. Atam 41 il orqan işçisi olub. Belə özbaşınalıq, vicdansızlıq olmaz ki, xəstə cibindən əşyaları götürülsün.